Salam, hörmətli izləyicilərim. Bugün sizə belə bir naxışın, toxunuşun göstərəcəm. Bu da çox həm asan, həm də ki tez toxunan bir naxışdır. Jilet, jaket, kofta, uşaq üçün nə istəsəz toxuya bilərsiniz bu naxışdan. 100 qramlıq, 400 metrəlik sapdır. Nə qalın deyil, nə də çox nazik sap deyil. Orta qalınlıqda olan bir sapdır. Bunun üçün belə bir sapımı da götürürəm. Toxumaq üçün bunu da kısa yığım milin üstüne. İki, üç, dört, beş, altı, yedi, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20 ilmə yığdım. 20 ilmə bəs eləyər. Mən də bunu rezinka hissəsini toxumuşam belə. Formada. Mən burada siz necə istəsəz toxuya bilərsiniz rezinka hissəsini. Mən də burada tərs toxuyacağım. 2 sıra. Naxış düz dayansın ona göre. Böyle ters toxuyuram hamısını. Her iki yüzden. Bir sıra bu yüzden. Bir sıra da arka yüzden. Burası düz üzülü. Bu yüzden hamısını ters dokuyorum axıra kadar. Arka yüzden de yine hamısını ters dokuyorum. Buradan bir sıra yine düz. Bu yüzden bir sıra da arka yüzden yine ters dokuyorum. Ki iki sıra alınsın. Bu formada iki sıra alınsın. Bu formada iki sıra tokudum. Şimdi birinci kenar ilmeğini götürürüm. Birinci üstte bir tane ilmeği artırdım. Bu iki ilmeğini ikisinden birini çıkardım. Birini artırıram, bir dəfə yenə çıxardıram. Formada yenə birini artırıram, iki ilmədən. Birini çıxardım, birini artırdım, bir dəfə də çıxardım. Elə bil bir ilmək, iki ilməkdən dörd ilmək əmələ gəlir. Artır iki ilmək. Birini götürürəm, iki ilməkdən birini çıxarıram, birini artırıb yenə bir dəfə də çıxardım. Yine götürdüm. İkisinden bir, birini artırıram. Yine bir defa da çıkardım.
Axıra qədər bu sıranı formada toxuyuram. Yenə artırdım. İkisindən birini çıxardım. Birini artırıram. Yenə birini artırıram. Elə bir iki ilməkdən üç ilmək çıxarıram. Birini çıxarıram. Artırdım. Birini çıxardım. Yenə birini artırdım. İki ilmədən üç ilmək. Birini artırdım. İki ilmədən üç ilmək çıxardım. Kənar ilməyi də toxuyuram. Formada axıra qədər toxudum. İndi arxa üzdən birincini götürürəm, toxumuram. Bu artırdığım ilməyi 2-dən 4 olmuşdu. Bunları indi 2-1 eləyirəm. İkisindən bir dənə çıxarıram. Yenə ikisindən də bir dənə. Yenə ilmələrin sayı düzəlir. Əvvəlki kimi olur. Yenə ikisindən bir. Yenə bu 2-dən də bir. Bu yüzden de axıra kadar formada toxuyuram. Yine ilmelerin sayı evvelki kimi oldu. Formada toxudum. İndi ikinci sıranı toxuyanda yine birinci ilməni toxumuram, götürürəm. Buradan bir ilmək toxuyuram. Sonra götürürəm. Biri, ikidən yine üç ilmək çıxardıram. Yine birini götürdüm. İki ilməkdən üç ilmək çıxardıram. Buradan da yine bir ilmeği tokuyorum. Bir de kenar ilmeği tokudum. Şimdi arka yüzden yine bu tokuduklarımı tokudum ikisini de kenardan. Bunları yine ikisinden bir ilirim. İki ilmeğden bir ilmeği. İlmeğin sayı düz üstte düzelir yine. İkiden bir. Axıra kadar iki ilmekten bir ilmek çıkardı. İkiden bir. Bu ikiden de bir. Bu yandan da bir ilmeği tokumuştum. Onu da tokuyorum. Kenar ilmeği de dokudum. Böyle formada nakış alınır. Şimdi buradan tezeden hamsı bütün ilmeleri ters dokuyorum. Akıra kadar.
Əvvəldən necə başlamışdıqsa, buradan da yenə o formada toxuyuram. Elə bil buranı 2 sıra. Buradan 2 sıra toxumuşdum təz. İndi buradan 2 sıra düz üzdən, 2 sıra da arxa üzdən hamısını təz toxuyuram. 2 sıranı da toxudum. İndi təzədən eyninə bu naxışı təzədən buradan təkrar eləyirik, toxuyuruq. Yenə eyni şeyi toxuyuruq təkrar. Formada. 2 sıra toxuyuruq, təzədən həmin naxışı toxuyuruq. Yenə 2 sıra toxuyuruq, təzədən həmin naxışı toxuyuruq. Sağ olun, gələn videomda görüşənə qədər.